Start. Ermənistanın baş naziri Nikol Paşinyan istifa verməyəcəyini bildirib. Report xəbər verir ki, bu məlumatı Aysor yayıb. Mənim gündəliyimdə yalnız bir məsələ var. Ölkədə sabitliyi təmin etmək. Başqa məsələlər gündəliyimdə yoxdur. Nikol Paşinyan noyabrın 16-sında keçirdiyi mətbuat konfransında deyib. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında Qarabağda atəşkəsə dair üç tərəfli bəyanat imzalanıb. Bundan sonra Ermənistanda Nikol Paşinyanın istifası tələbi ilə etiraz aksiyaları başlayıb. Statın sonu. Start. Türkiyənin Azərbaycana ordu göndərilməsi ilə bağlı layihə parlamentə təqdim olunub. Türkiyə Azərbaycana hərbi qüvvələr göndərir. Report Anadolu'ya istinadən xəbər verir ki, Türkiyə Prezident Administrasiyası bununla bağlı qanun layihəsi hazırlayıb. Qanun layihəsi müzakirə üçün Türkiyə Böyük Millət Məclisinə təqdim edilib. Layihəyə əsasən, Türkiyə hərbiçiləri bir il müddətinə Dağlıq Qarabağdakı Rusiya-Türkiyə birgə monitoring mərkəzində fəaliyyət göstərəcəklər. Statın sonu.